Salam kanal izləyiciləri, bu gün sizi Xırdalanda mərkəzdə Heydər Əliyev prospektində 5 mərtəbəli binanın 3-cü mərtəbəsində 59 kvadratdan ibarət bir otaqdan 2 otağa düzəlmə mənzillə tanış edirəm. Mənzilimiz tam təmirlidir. Göstər. Mətbəx studiyadır. Eyvanı da var. Eyvanını da göstərəcəm sizə. Qazı, suyu, işığı var. Tam yaşayışlıdır. Qonaq otağını göstərdik. Baxın, kuxuna studiya, mətbəx studiyadır. Yəni göstərirəm. Bura mətbəx hissəsidir. Keçirik yataq otağına. Geniş bir yataq otağı var. Yataq otağını göstərdik sizə. Çox genişdir. Yataq otağı. Burada da sanitar qovşağıdır. Üzü sayan işığı yanmır. Mənzildə belə çəkib göstərir. Bütün aksesuarlar da qurulub. Boyladığına kimi qoyulub. Yerləşdiyi yer Heydər Əliyev prospekti. 5 mərtəbəli binanın 3-cü mərtəbəsində 59 kvadratdan ibarət bir otaqdan 2 otağa düzəlmə mənzil. Tam yaşayışlıdır, liftlidir. Sizin əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.